Elə bir zamanda yaşayırıq ki, ürəyimiz istədiyi anda dünyanın dört bir yanında olsalar belə yaxınlarımızla əlaqə yarada birbaşa görüntülü danışa bilirik. Nə qədər təəccüblü olsa da, Balakən rayonu Sarıbulaq kənd sakinlərinin yarısı bu imkanlardan məhrumdur. Onlar uzaqda olan əzizləri ilə əlaqə saxlamaq üçün xeyli xərcə düşməli olur. Niyə Sarıbulaq kənd sakinləri üçün internet hələ də əl çatan deyil? Onlar nəhayət nə vaxt internetdən istifadə edə biləcək? Sıradakı sujetimizdə bu məsələ araşdırılır. İzləyək. Təxminən 2500 nəfər əhalinin yaşadığı Balakən rayonu Sarıbulaq kəndinə bir neçə il öncə telefon xəttinin çəkilişinə başlanılıb. Lakin nədənsə 4 kilometrlik məsafənin cəmi 2 kilometri telefonlaşdırılıb, qalanı isə qalıb. Sakinlərin aidiyyatı üzrə müraciətləri isə nəticə verməyib. Sakinlər deyir ki, kəndin yarısına qədər telefon xətti çəkildikdən sonra digər yarısı üçün gətirilən dirəkləri də yığışdırıb aparıblar. O vaxtdan bəri sakinlərin gözü yolda qalıb. İnternetdən ötürü şikayətimiz var. Çox müraciət eləmişik. Kəndin yarısına qədər çəkildi. Yarısından belə turbaları təzədən yığışırdılar. Uzaq qərib eldə uşaqlarımız var. Bağçaya uşağı aparıq, məktəbə. Hamısı telefonlandır, hamısı internetləndir. İndi bu nə zamandır? Müasirlikdir, amma biz hər şeydən çətinlik çəkirik. İndi mindən çox kənd sakini yalnız mobil internetdən istifadə edirlər ki, onun da keyfiyyəti çox aşağıdır. Sakinlərin sözlərinə görə, mobil internetdən istifadə onlara ayda 50-60 manata başa gəlir. Mənim uşaqlarım oxuyan da var, Rusiyada da var, Türkiyədə də var, Bakıda da var. Tək bir qadınam mən. Mən istəyirəm həmişə uşaqlarımı əlaqə saxlayım, danışım, görüm, bilim nə var, nə? Onlar da məndən danışa bilmirik. Onlayn müraciət edə bilmirik. Yəni, uşaqlarımızla danışa bilmirik. Sən görürsən, işıq sönür, əlaqəmiz üzülür hər yerdən, kənd yerdə çox əziyyət çəkirik. Sakinlər deyir ki, internet olmadığından uşaqların bağçaya, məktəbə yerləşdirilməsi zamanı daha çox əziyyət çəkirlər. Dövlət qurumlarına onlayn müraciətdən isə danışmağa dəyməz. Mütləq əlavə xərc və əziyyət çəkib, həmin təhsil ocağı yaxud dövlət qurumuna getməyə məcbur olurlar. Kənd sakinlərinin problemi ilə bağlı Aztelekom MMC-yə müraciət etdik. Qurumdan bildirildi ki, onlayn Azərbaycan layihəsi çərçivəsində Aztelekom MMC-nin Şimal Qərb regional filialının ərazisində də müasir texnologiyaların tətbiqi ilə şəbəkə genişləndirilir. Hazırda Balakən rayonunun Sarıbulaq kəndinin bir hissəsində telekommunikasiya xidmətləri mövcuddur. 2024-cü ilin sonuna qədər Sarıbulaq kəndinin tamamilə telefon və internetlə təmin olunması planlaşdırılır. Hacı Ömər İsayev, İlkin Mirzəyev, Səman Bəhrəmli, ATV Xəbər, Balakən.